Texnomamalar salam. Bu dəfəki icmalımda bir çoxlarınızın məndən soruşduğu asan təmizlənə bilən, ölçüsü çox balaca və kompakt və eyni zamanda da qabını özümüzlə daşıya biləcəyimiz bir kofe aparatı istədiniz. Mən də sizlərə Gold Master'ın bu seriyasını təqdim etmək istəyirəm. Belə ki, kofenizi hazır etdikdən sonra elə öz qabındaca, öz stəkanındaca özünüzlə apara bilərsiniz. Gəlin, hazırlayaq. Bu arada bu kofe aparatı haqqında bir məlumatı da vermək istəyirəm ki, məhz buradan timer qoşa bilirsiniz və məsəl üçün səhər tezdən istədiyiniz vaxtda kofeniz hazır ola bilir. Belə texnomamalar. Bu dəfəki icmalımda Gold Master'in bir nəfərli, daha doğrusu bir stəkanlıq kofe aparatı idi. Qeyd edeyim ki, mən südlə yoxladım, amma siz americano hazırlamaq üçün suyla yoxlasanız daha tez proses baş verəcək. Südün tərkibi sudan biraz fərqli olduğu üçün proses daha uzun oldu. Odur ki, məncə qiymətinə görə bu modeli almağa, ən azından həm də sınamağa dəyər. Hələlik növbəti texnomama rubrikalarında görüşənə qədər.